İlham Əliyev uşaqlarla bağlı sərəncam imzaladı. Prezident İlham Əliyev xüsusi qayğıya ehtiyacı olan uşaqlara və digər şəxslərə göstərilən sosial xidmətlərin genişləndirilməsi üçün əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Müvafiq sərəncam Azərtəc dərc edib. Sənədə əsasən sosial xidmət haqqında Respublikasının qanununa uyğun olaraq xüsusi qayğıya ehtiyacı olan uşaqlara və digər şəxslərə göstərilən sosial xidmətlərin gün ərzi sosial reabilitasiya, psixoloji, surdoloji və digər dəstək xidmətləri genişləndirilməsi məqsədi ilə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan 5,1 milyon manat ayrılıb. Maliyyə Nazirliyinin sənəddə göstərilən məbləğdə maliyyələşməsini təmin etmək tapşırılıb. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra Mirtv kanalına abunə olmağı unutmayın.